hansı hallarda yalan icazəli? Afiq var qala. Hansı hallarda yalan icazəlidir? Peyğəmbər sallallahu əleyhi və səlləmin zəvcəsi deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yalanı qadağan elədi yalnız 3 haldan başqa. O 3 hal hansılardır? Birincisi, iki müsəlman qardaşın arasını düzəltmək üçün yalan danışmaq olar. Yəni, iki müsəlman qardaş bir-birindən danışmır. Sən də onların arasını düzəltmək üçün deyə bilərsən ki, filan kəs sənin haqqında yaxşı şeylər danışır. Və o birisinə də deyə bilərsən ki, filan kəs sənin haqqında yaxşı şeylər danışır. Və onların arasını düzəltmək istəyirsən. İkincisi, döyüş vaxtı, əgər düşmən səni əsir götürübsə, o zaman sən öz ordunun, yəni öz ordunu satmırsan və yaxud da öz planını vermirsən, onlara yalandan bir şey verirsən. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əl-hərbu xidə." Deyir ki, müharibə yəni bir-birinə kələk gəlməkdir. Və üçüncü halda ər ilə arvad arasında olan, məsələn, kişi öz zövcəsinə yalan danışa bilər hansı məsələlərdə? Məsələn, deyə bilər ki, yemək xoşuna gəlmirsə deyə bilər ki, məsələn, yemək dadlıdır. Və yaxud da zövcəsi yaxşı görünmürsə deyə bilər ki, yaxşı görünürsən, gözəl görünürsən, ona xoş söz deyə bilər. Yəni o demək deyil, hər şeydə yalan danışırsan zövcəyə, yox, o mənada yox. Sadəcə bu mənalarda ki, yəni onu xoşbəxt edəcək bir şeydə, yəni ona xoş olacaq şeylərdə yalan danışmaq olar. Fikrim var qala. Suallar yoxdursa bitirək. Bu salam verəndə uzaqdan o fərqi var, hansı əlin sağ əl qaldırıb ya sol əl qaldırıb? Ümumiyyətlə, əl qaldırıb salam vermək gəlməyib. Bu ancaq uzaqdan salam verəndə, yəni əl qaldırırsansa, yaxşı olar ki, salam aleykum deyəsən. Təbii ki, yəni öyrəşmişik sağ əl. Amma sünnədə gələn yəni əl qaldırmamaq, yəni salam aleykum deyirsən və yaxud da əl verib görüşürsən. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, iki müsəlman qarşılaşarsa və bir-birinin əlini sıxıb görüşərlərsə, yəni o əlləri sıxdığı müddətcə günahları tökülür. Təbii ki, kiçik günahlar. Ancaq əl qaldırıb, yəni əl eləmək o müsəlmanların adətindən deyil. Yəni bu yəhudilərin adətindən idi. Ancaq alimlər deyir ki, əgər kimsə əlini qaldırırsa, yəni yaxşı olar ki, salam aleykum desin. Yəni sadəcə əl qaldırmaqla yox. Problem deyil. Salam aleykum demək olar, problem yoxdur. Amma salam aleykum da demək. Çünki salam aleykum deməyin özünün ayrıca bir əcri var. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrlə durur və kimsə onların yanından keçir və deyir ki, əssəlamu aleykum. Peyğəmbər sallallahu aleyhi ve sellem onların onun salamını qaytarır və deyir ki, aşara, yəni 10. Sonra başqa sahabə keçir, deyir ki, əssəlamu aleykum və rəhmətullah. Peyğəmbər sallallahu aleyhi ve sellem 10 da salamını qaytarır və deyir ki, 20. Sonra başqası keçir, deyir ki, əssəlamu aleykum və rəhmətullah və bərəkətuh. Peyğəmbər sallallahu aleyhi ve sellem 10 da salamını qaytarır və deyir ki, 30. Və sonra sahabələr soruşurlar ki, ya Rasulullah, bu 10, 20, 30 nə idi? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əssəlamu aleykum deyən 10 savab qazandı. Əssəlamu aleykum və rəhmətullah deyən 20 savab qazandı. Əssəlamu aleykum və rəhmətullah və bərəkətuh deyən 30 savab qazandı. Afiqum barakallah. Yəni o qardaş uzaqdadırsa, yəni indi əli qalxızı salam aleykum. Aha, yenə salam aleykum sözünü deyən inşallah, əlin qaldırsan da. Çaxmasa da belə deməyin. Deyə, heç olmasa ağızla deyən. Aha, heç olmasa salam aleykum deyən. Fərz namazı sünnət namazını məsciddə qılmaq, evdə qılmaqdan savabdır. Fərz namazının əksinə, fərz namazını məsciddə qılmaq savabdır. Əgər azanı eşidirsənsə də vacibdir. Çünki bir kör sahabə Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gəlir, yaşlı kişi olur, deyir ki, ya Rasulullah, deyir, mənim gözlərim görmür və məni məsciddə aparanda yoxdur. Mənə üzr varmı ki, namazı evdə qılım? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, azanı eşidirsən, deyir, hə, deyir, o zaman cavab ver. Yəni, cəmaata gəl. Yəni, azanı eşidəndə artıq məsciddə gedib orada namazı qılmaq vacibdir, cəmaatla.
Sünnə namazını isə təbii ki, evdə qılmaq daha əfzəldir. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, evlərinizi qəbirstanlığa çevirməyin. Sünnə namazlarını evdə qılmaq əfzəldir. Ancaq sünnə namazlarının da vaxtı fərz namazlarının vaxtının içindədir. Məsələn, sən işə namazını məsciddə qılırsan, bilirsən ki, gecənin yarısından sonraya qədər evə gəlmirsən. İndi işanın vaxtı gecənin yarısı bitir də. İndi hardasa 12-yə qalmış falan bitir. Məsələn, sən bilirsən ki, 12-yə qalmışa qədər evə gəlməyəcəksən, qılmayacaqsan. O zaman yaxşı olar ki, məsciddə qılasan. Yəni sünnə namazını tərk eləməyəsən. Ancaq evə gəlirsənsə, o zaman yaxşı olar ki, evdə qılasan. Eyni ilə də digər sünnələri. Məsələn, məğribi qılırsan, bilirsən ki, məğrib işarası evə gəlmirsən. İşanın vaxtı, məğribin vaxtı bitir. Yəni, sünnələrin də vaxtı namazın öz vaxtındadır. Yəni, məğribin sünnəsini işanın vaxtında qılmırıq. Yalnız üzr olarsa o zaman. O zaman yaxşı olar ki, onda elə məsciddə qılasan. Sünnələri buraxmamaq üçün. Cümləmizdir. Cümləmizdir. Afikum barakallah. Sünnə namazlarını qılmamağın günahı yoxdur. Ancaq insan özünü çox şeydən məhrum eləmiş olur. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah üçün 12 rükət nafilə namazlarını qılarsa, Allah ona cənnətdə ev tikər. Yəni 12 rükət nafilə namazları hansıdır? Fəcrin sünnəsidir. Hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sübh namazının sünnəti dünya və onun içindəkilərdən daha xeyirlidir. Zöhrün 4 rükət əvvəlki sünnəsidir, 2 rükət sonrakı, məğribin 2 rükət sonrakı, işanın da 2 rükət özündən sonra sünnəsi. Bundan əlavə sünnələr də var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim deyir zöhrdən əvvəl 4 rükət qılarsa və zöhrdən sonra da 4 rükət qılarsa, davamlı olaraq Allah ona cəhənnəm atəşini haram eləyər. Sonra əsr namazı barəsində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim deyir əsrdən əvvəl 4 rükət namaz qılarsa, nafilə namazı, Allah ona rəhm eləsin. Ümumiyyətlə, sünnə namazlarının fəziləti çoxdur. Həmçinin Allah subhanahu taala deyir ki, qulum deyir nafilə ibadətləri yerinə yetirdikcə, mən onun görən gözü, eşidən qulağı, yeriyən ayağı olaram. İnsan bunları eləməsə, təbii ki, günah daşımır. Çünki sünnə nədir? Sünnə odur ki, eləyəndə savab qazanırsan, eləməyəndə günah qazanmırsan. Amma eləməyəndə özünü bütün bu savablardan məhrum eləyirsən. Öz iş yerində isə, işdə məsələn, fərzə imkan verirlər, amma sünnəsi deyirlər ki, vaxt baxımından, yəni danışırlar da, şirkəti danışırlar. Yəni, əgər elə üzr varsa, o zaman həmin sünnəti evə gələndə qəza kimi qılmaq olar. Zöhrü, əsəri, bir nəfər qılmaq. Yəni, deyək ki, məsələn, zöhr vaxtı işdəsən, evə axşam gəldin, üzürlü səbəbdən dolayı işdə icazə vermədilər zöhrün sünnətini qılmağa. Evə gələndə məsələn məğribdən sonra qıla bilərsən zöhrün sünnələrini. Cümləmizə. Amma çalış adət eləmə buna. Yəni vaxt olduqca işdə qıl. Ancaq icazə verməyəndə, üzr olanda evdə qılmaq olar. Bu halda. Mənim ismi azan duası bu arada da danışarız. Azan duası? İsmi azan duası var ya. İsmi azan. İsmi azan? Bilmirəm. Allah'a yaxınlaşana deyil. Hə, Allah Subhanahu əzəmətli isimləri. Hə. Peyğəmbər sallallahu əleyhi və səlləm Allah Subhanahu əzəmətli isimləri barəsində deyir ki, deyir o adlarla kim Allah'a dua eləyərsə, Allah onun duasını qəbul eləyər. Bu adlar barədə də müxtəlif rəylər var ki, hansı adlardır? Allahu alim görünən ən yaxın rəy o olur ki, Hey, Qayyum və yaxud da Rab adları və yaxud başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem görür ki, səhabə təşəhhüddə oturur və təşəhhüdü bitirir, salam verməzdən əvvəl deyir ki, Allahümme inni əsəlükə ya Allah bi ənni əşhədu ənnəkə əntə Allah la ilahə illə ənt əl-əhəd əs-samed. Bu da olsun ki, əzəmətli isimlərdəndir. Əl-əhəd əs-samed الذي لم يلد ولم يولد ولم يكن له كفوا احد ان تغفر لي. Deyir ki, ey Allah, deyir Allahım, mən şəhadət gətirirəm ki, sən Allahsan, əhədsən, samədsən, sən nə doğmusan, nə də doğulmamsan və mən səndən istəyirəm ki, məni bağışlayasan. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki,
O duasından sonra Peygamber sallallahu aleyhi ve sellem der ki, qadğufir aleh, qadğufir aleh, qadğufir aleh. Deyir ki, o bağışlandı, o bağışlandı, o bağışlandı. Yəni, bu adlarla da dua eləmək səbəbdir. Həmçinin təşahidin sonunda bunu əzbərləyib demək yaxşıdır. Ki, sahabə deyirdi, Allahümme inni əsəlükə, ya Allah, el-əhəd, el-samed, el-ləzi ləm yəlid və ləm yulad, və ləm yəkul ləhu kufuvən əhəd. Yəni, bu qədər. Ondan sonra da duanı deyirsən. Cümləmizdə. Səcdə halında bizim dildə Allahdan istəmək. Hə, ümumiyyətlə, dua babı genişdir. Səcdədə bildiyin dildə dua edə bilərsən, problem yoxdur. Cümləmizdən. Bir də sorun var. Sübh namazı haqqında soruşmaq istəyirdim ki, yəni bəziləri şübhə gətirirlər ki, sübh namazı məsələn bizdə 3:50-də gelir də, qaranlıq olur. Sübh namazı biraz açılandan sonra, hava açılandan sonra qılınmalıdır. Bu haqda belə bir məlum var. Əlhəm də yaxınlıqda məscid var, əhl-i sünnə məscidi. Yəni məscidlə gedin inşallah. Düz indi proqramlar da var, Muslim Pro proqramı, Məkkənin Ümmül Qura səfərimizə proqramınla gedir. Yəni, əlhəmlə vaxtı düz göstərirlər, məsciddə də azam verirlər sübh namazının vaxtında. Yəni, inşallah ki, sən ona görə mükəlləf deyilsən, bir dəqiqə, iki dəqiqə, əgər xəta eləyirsən müəzzin. Çünki artıq vaxtı bu cür yəni, bizə deyiblər, bizə təqdim eləyiblər, yəni biz də zənnə tabi olmuruq. Yəni ki, zənn eləmirik ki, bəlkə bir az tezdir, bəlkə 5 dəqiqə tezdir, bəlkə 10 dəqiqə tezdir, xeyr. Yəni, bu cür deyiblər, bu cür ittifaq eləyiblər deyək. Əlhamdə, biz də tabi oluruq. Yəni, xəta da varsa, ona görə mükəlləf deyil inşallah. Amma inşallah ki, xəta yoxdur. Yəni, vaxt doğrudur inşallah. Cümrəmizdən. Mənə bir sual verəyim. Nafilə namazları səsli olmalı, səssiz. Nafilə namazları, ratibələri səssiz qalırıq. Səssiz? Aha. Cümrəmizdən. Gecə namazı səsli qıla bilərik. Aha. Namaz vaxtı imamın belə deyir, namazı batıl olarsa, kəs namazı pozularsa, o saymalıdır namazı. Yox, namaz vaxtı imamın dəst namazı pozulsa, özü çıxır və safdan ona yaxın olan birini irəli çəkir, namazı davam edir həmin adam. O necə olur, söylemişsən üçün, qolunu tutub çəkir, yoxsa işarə edir ki, yox, elə tutub çəkir qabağa. Özdə çıxır gedir məsələn, gedir dəstə. Namaz vaxtı cəmaatın qabağından keçməkdə problem yoxdur. Problem tək olan adamın qabağından keçməkdir, bir də imamın qabağından keçməkdir. Necə ki, Abdullah bin Abbas radiyallahu anh deyir ki, deyir, mən bir dəfə cəmaat namazına gəldim, gecikmişdim, öz eşşəyimlə cəmaatın qabağından keçdim, eşşəyimi bağladım, sonra qoşuldum. Amma halbuki, namaz qılanda qabaqdan eşşək keçərsə, namaz batil olur. Ancaq burada namaz batil olmadı, çünki cəmaatın qabağından keçməkdə problem yoxdur. İmamın qabağından keçmək olmaz. Və yaxud da tək namaz qılanda tək namaz qılanın qabağından keçmək olmaz. Cümləmizdə. Gecə namazı tək qılmadığa əsəldir, Ramazanda təbii ki, cəmaat, amma Ramazan xaric cəmaata adət eləməyin gecə namazını. Yəni, tək qılmaq daha yaxşıdır. Ailə ilə qılmaq daha yaxşıdır. Hərdən qılmaq problem yoxdur, amma adət eləməyin inşallah. Üzüməldim bu, dirzi namaz qılarkən uşaq, çöz-çöz uşaq evdə namaz qabaq keçənlə problem deyilsin. Namazın yarı savabı gedir. Ümumiyyətlə, namazda qadın, yəni həddi buğa çatmış qadın qabaqdan keçərsə namaz pozulur, yəni namaz batil olur. Və yaxud qara it keçərsə namaz batil olur, bir də eşək keçərsə namaz batil olur. Ancaq bundan geri qalanı, məsələn, uşaq keçərsə və yaxud kişi keçərsə və yaxud heyvan keçərsə, yəni namazın yarı savabı gedir. Ona görə sütürə ilə qılmaq lazımdır və sütürə ilə də öz aranda heç kimi buraxmırsan keçsin. Kimsə keçmək istəyəndə də əlinlə saxlayırsan və sütürəyə də yaxın durursan ki, yəni kiminsə keçməyə də çətinləşsin. Afikun barqla. Qadın keçəndə namaz batıl olur. Aha, həddi buğa çatmış qadın keçəndə bu namaz batıl olur. Bilməyərəkdən, bilərəkdən fərqi yoxdur. Bir də ki, hansı hal olmasa sonra namazı. Namazdan çıxırsan təkrar qılırsan, çünki namaz oca pozulub. Bir də hansı hallarda namazdan çıxmaq? Hə, bir dəqiqə. Əgər o sütürə ilə sənin arandan keçirsə, yəni sütürədən o yana keçirsə problem yoxdur.
Hə də sütrədənsən, amma sütrədən oyana keçirsə problem yoxdur. Qadim, yəni Bakirədən gəlir söhbət. Yox, həddi buluğa çatmış. Bütün qadınlar. Bəli. Fərqi yoxdur. Pişik də gəlir burdan. Yox. Pişik gəlməyib, qara it gəlib. Məsələn, deyək ki, bunu sütrə qoymuşsan, namaz qılırsan. Yəni, sütrə ilə sən aranan keçsə, o zaman namaz pozulur. Yəni, sütrədən o yana keçsə, problem yoxdur. Tam keçmir, qarşından geri qayıdır. Hə, o zaman pozulmur, yox. Keçsə pozulur. Necə, onda pozulmur namaz. Yəni, keçməyə qoymursan da tutursan, onda pozulmur. Amma keçsə, o zaman pozulur. Namazı pozmur, amma xuşunu aparır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kişinin namazından ona xuşulu olduğu qədər savabı yazılar. Yəni, namazda 50% xuşulu olursansa, namazın 50%-nin savabını götürürsən. 90% olursansa, 90%-nin, heç xuşulu olmursansa da heç savab götürmürsən. Yəni, namazdan sadəcə əda eləyib çıxmış olursan. Düzdür, namazı yenidən qılmırsan, üzərinə düşən vacibi yerinə yetirmiş olursan, ancaq ki, heç bir savabından çıxmırsan. Xuş olmasa. Olur, hə, amma çalış xuşunu pozma. Çıməmsin. Qardaş sual verirdi. Aha. Hansı hallarda namazdan çıxmaq olar? Namazdan, məsələn, dəstəmaz pozularsa çıxmaq olar. Çıxmaq olar deyəndə çıxırsan. Dəstəmaz pozulursa və yaxud da namaz pozulursa, dedik ki, qabağından həddi buluğa çatmış qadın keçərsə və yaxud da eşək keçərsə və yaxud da qaraiti keçərsə, o zaman namaz pozulur, namazdan çıxırsan. Və yaxud da təhlükə olarsa, yəni sənin həyatın üçün bir təhlükə olarsa, o zaman namazdan çıxırsan. Bu, fərz namazlardır. Nafilə namazları isə məsələ genişdir. Nafilə namazından çıxmaq olar. Düzdür, yaxşı olar ki, üzr olmasa çıxma. Çünki Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki, "Ya eyyuhallazina amanu la tubtilu a'malakum." Deyir ki, iman gətirənlər öz əməllərinizi puç eləməyin. Yəni, üzr yoxdursa çıxma. Amma üzr varsa, o zaman çıxmaq olar. İşte, elə bilmək ki, tək sən namaz qılırsan, orada da rasiya çağırırlar. Çağırırlar dalıba. Dalıcı, sən də biləsən ki, 5 dəqiqə, 10 dəqiqə çəkəcək namaz. Deyə, o zaman fərz namazsa davam elə. Əgər bir təhlükə yoxdursa, əgər təhlükə varsa... Məsəl üçün, 3 rükət vitri birdən qılıramsa, 2 rükət deyəmsə, rükət çıxa bilərəm, yoxsa... Vitr namazı nafilə namazdır. Ümumiyyətlə, üzr varsa çıxmaq olar. Azala da bilər də, bir eləyə bilər. Necə? Bir eləyə bilər. Yəni, niyyətim... Yox, namazın ortasında niyyəti dəyişmək olmaz. Yəni, onu o deyir. Namazın ortasında niyyəti dəyişmək namaz batıl eləyir. Mən 3 qıldım, tamamladım. Yəni, yanımdakı qardaş dedi ki, heç olmasa 2 eləyirdim də, yəni... Yox, namazın ortasında niyyəti dəyişmək olmaz, amma nafilə namazından üzr varsa çıxmaq olar. Yəni, bəs valideyn çağırarsa? Nafilə namazında çıxmaq olar. Fərzdə yox. Fərzdə yox. Amma fərzi xəfifləşdirmək olar. Valideyn çağırırsa, məsələn, xəfif qılırsa. Yox, yəni ki, Fatihədən sonra uzun sura oxumursan, məsələn, qısa bir şey oxuyursan və yaxud da Fatihə ilə kifayətlənirsən. Aha, rukuda, səcdədə uzun sözlər demirsən, elə sünnədə gələn və yaxud da sənə vacib olanlar deyirsən. Yəni, bu cür xəfifləşdirmək olar namazı. Yəni, nafilə namazında, məsələn, valideyn çağırırsa, əgər çıxmaq məcburiyyətindəsənsə və yaxud da zəruri isə çıxmaq, o zaman çıxmağın daha yaxşıdır. Nə qədər savab qazanır da insan? Təbii ki. Məlum, bu salam məsələsində oturmuşsan, kimsə gəlib sənə əlinə görüşüb salam verir. O durmağa qadağa gəlib, yoxsa istəyirsən dura bilərsən, hörmət əlamət olur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, deyir, kim deyir insanların məclisdə onun üçün ayağa durmasından xoşlanarsa, deyir, cəhənnəmdə yerini hazır eləmiş olsun. Ancaq başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qumu lisəyidikum, deyir, öz ağanız üçün ayağa qalxın. Yəni, burada qadağan olunan nədir? Yəni, insan özü istəyir ki, insanlar onun üçün ayağa dursunlar. Yəni, özünü bəyənmiş kimi, bir təkəbbürlük kimi və s. Ancaq, məsələn, kimsə içəri girir və sən də hörmət əlaməti olaraq, o səndən böyükdür və yaxud da bu adətən də var, ayağa durursan ona salam vermək üçün bunda heç bir problem yoxdur. Həmin ki, məclisdə yemək zadı paylaşırsa eləyirsən də, eyni məhlədə və yaxud da Mühəmməd s.ə.v dövründə olur ki, o ortalarda oturanda ondan başlasınlar birinci.
Baksana öyle bir sağdan belə başlamalı. Sağdan başlamaq daha əfzəldir. Gəlib 11-dən artıq qılmağa. Peyğəmbər s.ə.s.-in 11-dən artıq qılmağı gəlib hədisdə. Gəlib. Bəli. Ümumiyyətlə, gecə namazı barəsində Peyğəmbər s.ə.s. deyir ki, salatu leyli məfnə məfnə. Deyir, gecə namazı 2 rükət qılınır. Yəni 2-2 qılınır. Bunda say məhdudiyyəti yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm adəti üzrə 11 rükət qılardı. Ancaq 13 rükət qıldığı gəlib. Yəni 11-dən çox qıldığı gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmin. Ona görə də deyirik ki, Allah var, düzdür, məsələdə ixtilaf var. Ancaq doğru olan rəy odur ki, gecə namazını 2-2 nə qədər istəsən qıla bilərsən və vitrlə də tamamlayırsan. Sonra başqa bir ixtilaf, vitrdən sonra namaz qılmaq olar yoxsa yox. Allah alim, doğru olan rəy odur ki, olar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm vitirdən sonra 2 rükət gecə namazı qılıb. Ayşə rədiyəllahu anhədən gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vitirdən sonra 2 rükət namaz qıldı, yəni gecə namazı qıldı. Vitirdən sonra gecə namazı qılmaq olar, amma vitirdən sonra yenə vitir qılmaq olmaz həmin gecədə. Yəni bir gecədə bir dəfə vitir namazını qılırsan. Yəni ikinci vitri qılmaq olmaz. Ancaq 2-2 nə qədər istəsən namaz qılmaq olar. Bəli, gecə namazı. Aleykumsalam. Xeyr, əlhamla, yaxşı olan da odur ki, yəni Peyğəmbər s.ə.v. əksər vaxtlarda 11 rükət qılıb. Yəni, necə? Ona əməl edəsiniz. Aha, əfzəl olan odur ki, ona əməl edəsiniz. Amma ondan çox qılmaqda da bir problem yoxdur, inşallah. Afikum, barakallah.